Heydər Əliyev Fondu və Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə keçirilən 8-ci Muğam televiziya müsabiqəsi finala yaxınlaşır. Müsabiqənin 11-ci həftəsinin ilk dinləmələri də maraqlananlarla yadda qalıb. Bu dəfə Beynəlxalq Muğam Mərkəzinin səhnəsində 5 xanəndə çıxış eləyib. İkisi az yaşda olan iştirakçılar dahi şair və mütəfəkkir İmadəddin Nəsiminin qəzəllərinə təsniflər ifa eləyiblər. Gənc xanəndələr müsiflər heyəti tərəfindən müvafiq xallarla qiymətləndirilib. O səbəbdəndir ki, mən bimar rəncur olmuşam. Qeyd eləyək ki, dinləmələr Azərbaycan televiziyası və mədəniyyət kanalları vasitəsilə canlı yayımlanır.